Azərbaycan Respublikasında istehsal edilən içməli spirtin, arağın, tüntüləşdirilmiş içki və tüntüləşdirilmiş içki məhsullarının, likör və likör məmulatlarının, konyak və konyak materiallarının hər litrinə tətbiq olunan aksiz vergisinin dərəcəsi 3,2 manatdan 4 manata qaldırılması nəzərdə tutulmuşdu. Eyni zamanda tütündən hazırlanan siqaretin 1000 ədədinə tətbiq olunan aksizin məbləği 35 manatdan 38,5 manata qaldırılması nəzərdə tutulur. İstehsal müddəti 7 ildən artıq olan nəqliyyat vasitələri ölkəyə idxal olunarkən, həmin nəqliyyat vasitələri benzin mühərrikli olarkən 1,2 əmsal, dizel mühərrikli olarkən 1,5 əmsal, yüksəldici əmsal hesablanmış aksiz məbləğinə tətbiq olunur.